Fərrux Əkbərov sahibkarlardan hər ay pul topluyurmuş. Ciddi iddia var. Naxçıvan Muxtar Respublikası Dövlət Vergi Xidmətinə rəis Mavini təyinatı diqqəti sabiq Mavin Fərrux Əkbərovun fəaliyyətinə yönəldib. Qaynar İnfonun məlumatına görə Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin birinci Mavini, sədrin səlahiyyətlərini icra edən Azər Zeynalovun sərəncamı ilə Muxtar Respublikanın Dövlət Vergi Xidmətinin rəis Mavini vəzifəsinə Nihat Məmmədzadə təyin edilib. Ondan əvvəl isə bu vəzifədə Fərrux Əkbərov çalışıb. Fərrux Əkbərov bu ilin mayında işdən çıxarılıb. O, Vasif Talıbovun kadrı kimi tanınırdı. Hələ Vasif Talıbovun dönəmində Fərrux Əkbərovdan ciddi narazılıq var idi. Onun ticarət obyektlərindən qanunsuz rüsum yığması barədə iddialar səsləndirilirdi. Hətta yığdığı rüsumun konkret məbləği də açıqlanırdı. 300 manat. Lakin onun bu qanunsuzluğuna göz yumulurdu. Bu isə Fərrux Əkbərovun Vasif Talıbova yaxınlığı ilə izah edilirdi. Vasif Talıbov işdən çıxarıldıqdan sonra Naxçıvanın bütün yerli qurumlarında yoxlamalara və keçmiş Ali Məclis sədrinə yaxın olan qadrların vəzifədən götürülməsinə başlanıldı. Proses indi də davam edir. Bu ilin may ayında isə növbə Fərrux Əkbərova çatdı. Azər Zeynalovun sərəncamı ilə o da işdən çıxarıldı. Bəzi iddialara görə Fərrux Əkbərovun ilə bağlı araşdırmalar aparılır. Onun taliyi bu araşdırmaların nəticəsindən asılı olacaq. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Dövlət Vergi Xidmətinin rəisinin iki mavini var.